Tamam, əziz və dəyərli dostlar, dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Maraqlı bir videoda qarşınızdayam bugün də. Bu videonun əsas mövzusu adından da göründüyü kimi bir dil öyrənmək üçün günlük plandır. Və video başlamasından əvvəl onu deyim ki, əgər gələcəkdə hər hansı bir dil üzrə sertifikasiya imtihanı verəcəksinizsə, diplomlarla bağlı, məsələn, bilirsiniz də, məsələn, ingilis dilində IELTS, TOEFL imtihanıdır və digər dillərdə başqadır və diplomalar var ki, hansı ki onlarla bağlı əgər imtihan verəcəksinizsə, o zaman mənim verəcəyim bu planı işləyin. Məsələn, bəzən deyirlər ki, tələbəyə, məsələn, plan bir metodikənlə dil öyrənin, film, hekayə, nəyə soxmanın, bu ümumi bir plandır və ümumi bir, necə deyərlər, dili açmaq üçün plandır. Amma mənim verəcəyim plan isə biraz fərqlidir. Yəni, bu planda bütün bacarıqlar, necə deyim, əlavə olunur. Yəni, ona görə də çalışın ki, bu, əgər sizin məqsədiniz sırf dili praktik eləmək, ümumiyyətlə, gələcəkdə həmin dillə bağlı imtihan verməksə, bu planı davam edin. Başlayaq. Deməli, birinci qayda nədir? Birinci onu deyim ki, burada dinləmə, oxu, yazı və digər bölmələr də olacaq. Yəni, bu planın əsas mövzusu bütün skilləri əhatə eləyir. Yəni, bu plan sırf bütün skilləri əhatə edən bir proqramdır. Yəni, bunu davam eləmək istəyən videonu izləyə bilər axıra qədər. İstəməyəndə bir problem yoxdur, əlbəttə ki. Hər kəsin öz şəxsi fikri var, yəni. Şəxsi bir plan olmalıdır. Başlayaq. Deməli, burada bildiyiniz kimi 6, mən 4 əsas bacarıq üzərində toxunacağım və digər 2 bacarıq, yəni din, söz və qramatika bacarığını isə mən oxu və necə deyərlər, dinləmə bölməsində salacağım. Yəni, orada sizin işiniz rahat olacaq. Əgər bir dilin inkişafını istəyirsinizsə, ilk olaraq səhər duran kimi. Səhər neçədə durursunuz, problem yoxdur. Yəni, 9-dan 10-da, 7-də, 8-də durursunuzsa. Yəni, mən bilirəm ki, bütün tələbələr uzun videolar izləməyə xoşlamır. Yəni, ən azı əksər tələbələr biraz qısa videolara xoşlayır. Nə edirsiniz? 30 dəqiqəlik dinləmə. Deməli, bu 30 dəqiqəlik dinləməni nə edirsiniz? 30 dəqiqəsini dinləyirsiniz. Yəni, əsas məsələ odur ki, siz sadəcə orada diqqətlə dinləyin və cümlə-cümlə deyil. Ümumi sadəcə oturun, bir ortam yaradın özünüzə. Naşik siz də baxa bilərsiniz, naşik də taxa bilərsiniz. Əsas odur, dinləyin. Və bu 30 dəqiqədən sonra sizə məsləhətim onu at yazılı qoşun. İkinci etapda isə 30 dəqiqəni at yazılı qoşun. Və necə deyərlər? 30 dəqiqəni at yazılı qoşulduqda isə buradan bilmədiyiniz bütün ifadələri çıxarın. Bütün ifadələri. Yəni, dinləməni həmçində söz ehtiyatına qatırsınız. Yəni, bütün ifadələri çıxarırsınız. İkinci etapda nədir? İkinci etapda isə günün müəyyən bir hissəsində, yəni səhər durduz, indi işə gedənlər var. Bunu işləyən insanlar üçün bu proqram biraz çətin olacaq əlbəttə ki. Biraz, əlbəttə ki, necə çətin olacaq? Biraz vaxtı nizamlamaq, amma ki, boş vaxtlarında bu proqramı tətbiq edə bilərlər. İkinci etapda isə sırf reading bölməsi ilə bağlıdır. Mənim sizə məsləhətim gündəlik bir səhifə reading eləyin. Bir səhifə. Sadəcə bir səhifə əziz tələbələr, əziz dostlar. Çünki çox eləməyin. Bir səhifə elədiniz. Kiçik məsələn level kitabları almışsınız. Onu bir səhifə eləyin. Bir səhifə readingdən sonra tam olaraq 10 dəqiqə oxuyursunuz bir səhifəni. Üstə gəlsin, burada da bilmədiyiniz sözləri mütləq çıxarın. Mütləq ki, bilmədiyiniz sözləri çıxarın. Yəni, söz ehtiyatını ancaq reading və listeningdən götürün. Üçüncü etapda isə, mənim sizə məsləhətim günün müəyyən bir hissəsində, gün orta sonra isə, çalışın bir qrammatik qayda götürün və o qrammatik qaydanı sırf yazı ilə bağlı. Grammar qaydası. Üstə gəlsin, sırf yazı deməyim, cümlə strukturası öyrənin əsas. Məsələn, müxtəlif cümlələri qurmaq öyrədin. Məsələn, gedib tək isim sifət zədə öyrənməyin. Əsas məsələ nədir? Cümlə strukturası. Sırf cümlələri yaratmaq öyrənin. Və dördüncü gəlir mənim yazı. Deməli, yazı necə başlayır? E-mail yaza bilərsiniz, paraqraflar yaza bilərsiniz, məktublar yaza bilərsiniz. Bu da e-maillərlə eynidir, yəni fərq yoxdur və s. və s. Və ən əsas məsələ nədir? Mən 3 və 4-ü yan-yana niyə saldım? Qrammatikanı öyrəndikdən sonra öyrəndiyiniz qrammatik cümlə strukturasını qətnin yazıda tətbiq edin. Və günün müəyyən hissəsində bunu elədiniz artıq. Günün bu 5-ci isə mənim sizə məsləhətim, artıq siz sözləri çıxarmışsınız, sözləri öyrənmişsiniz.
Axşam isə yatmamışdan əvvəl dinləməni bir dəfə dinləyirsiniz, alt yazsınız. 30 dəqiqəni dinləyirsiniz, bir də oxun. Yəni bu həkimlər bəzən insanlara resept verirlər. Yəni bu resept kimi bir şeydir. Yəni bunu eləsəz, gələcəkdə hər hansı bir IELTS, TOEFL imtihanları, nə bilim, İspan dilində hər hansı bir sertifikasiya deyək ki, hazırlaşsınız və s. və s. Orada sizə çox kömək olacaq. Çünki hər bir şeyi mən etap-etap burada vermişəm. Bir də birinci 30 dəqiqə dinləmə, alt yazılı sonra dinləyirsiniz. Axşam isə onu təkrar dinləyirsiniz. Niyə görə? Çünki həm təkrar dinləmə, həm də təkrar oxumaq sizin öyrəndiyiniz sözləri daha da yaxşı işləməyinizə gətirib çıxaracaq. O sözlərin düzgün işlədildiyi yerləri artıq eşidib görəcəksiniz və bu düzgün bir praktikə sayılacaq. Çox sağ olun.